Sözüm size de ay bəzi gic-gic şey paylaşan saytlar, kanallar, indi politologlar, çok özür istedim, ustrologlar çıxacaq ki, Qazaxıstanda belə olacaq, elə olacaq. Qazaxıstan barədə bəl videolar var. Bax vaxtıyla demişdim. İndi gəlində gəldiyinlə qınarayım. Sən necə oldun ki, necə aylar bundan əvvəl Qazaxıstan barədə bunlara deyirdin. İndi çıxacaq politolog, ustrolog danışacaq. Gürcüstan, Qazaxıstan daxilində mitinglər, büyük çaxnaşmalar gözlənilir bu yaxın vaxtında. Gürcüstan, Qazaxıstan İçində büyük mitinglər, çaxınışmalar gözləyir. Bunu siz bu yaxın müddətdə görəcəksiniz. Əzizlərim, Gürcüstan, Qazaxıstan, Ukrayna, Rusiya, Belarusiya, Polşa, Avropanın bir çox ölkələri, Amerika, mitinglər, qarşı durmalar həddindən artıq. Yəni də həm də biraz miting, belə ki, bir şeylər hiss olunur. Bir də Qazaxıstanda miting gərginlik görürəm.